Uşaqlar, imtahanda bu səhvləri eləməyin. Bax, addımınızı hara atacağınızı mütləq bilin. Onsuz da həyat belədir, olan piyadiyə olur. Xüsusən oğlanlar, imtahan zalına girdin, imtahan həyətinə girdin. Girən kimi fikriniz özünüzdə olsun. O bəziləri olur, ağzını ayırıb, ağzayırıq gedib, ora baxır, bura baxır. Abala, səni imtahana göndəriblər. Səni Targovaya göndərməyiblər, Ağşəhərə göndərməyiblər. Sən imtahana getmişsən, fikrin özündə olsun, suallara köklən. Yəni, sən ora-bura baxarsansa, bunun axırı olmayacaq. İkinci məsələ, imtahandan bir gün qabaqda, yəni Fərhad kimi dağları yarmağa qalxma, Elişən kimi kəmər bağlamaq həvəsində olma. Yəni, sənə nə lazımdır? Düzgün, müəyyən qədər, gün ortaya qədər oxu, axşamı qəşəng dincəl, gecə saat 3-ə qədər də fikir xəyal eləmə. Yəni, 100 fikir bir borcu ödəmir. Sən niyə yiyəcəksən onun? At saat 11-dən kəlləni yat, səhər də dur qəşəng, təmiz beyinlə, rahat bir şəkildə dur ged imtahanına. İnşallah axırı yaxşı olar. Bu arada səhifəni izləməyi yaddan çıxarmayın. Bizim deməli, imtahana qədər olan təkrar qrupumuza qoşularaq hər gün təkrar etmək, bütün proqram başdan sona təkrar etmək istəyirsinizsə, həm sürət, həm də təkrar qruplarında qoşulmaq üçün 055-597-0151-ə yazırsınız. İmtahana kimi tam bizdən təkrar edirsiniz. Həm qaydaları, həm mətnləri hər tərəfi sizin üçün faydalıdır. Üçüncü qruplar qaydalara indidən hazır olacaqlar. Blokda da artıq təkrar etmiş olacaqsınız.